mərtəbəli binadır. Bu bina əvvəllər subaylar üçün yataqxana olub. 85-ci ildə bu bina Bakı İftimə Kombinatının ailəvi yataqxanası ediblər və o gündən bu günə burada yaşayır. Elə bir İftimə Kombinatının işçiləri, fəhlələri. Biz 2000-ci ildə zəlzələ nəticəsində bu bina ölkəmizə dağılmışdır. Həmin vaxtı biz bir neçə distansiyalara şikayət edildiyimizə baxmayaraq bu binadan bizi köçürmüşlər və güya ki təmir eləmişlər. Təmir də necə eləmişlər, indi görünür. Binada gördüyünüz kimi yenə də çatlar əmələ gəlib, yenə də panellərin düşməsi əmələ gəlib, yəni yaşayış qeyri-mümkün olur. Bizi bir ara gəldilər, aldatdılar ki, bu binada bəs pilot layihələr, prezident, ümumiyyətlərin prezidentimizin əmri ilə pilot layihələr yerinə yetirilir. Həmin bina, həmin bu binada pilot layihə düşəcək, sizi köçürəcəklər müvəqqəti olaraq kirayələrə, bu binanın yerində ev tikilib, sizi köçürəcəklər evə. Belə də qaldı, sonra müəyyən qədər şikayətlərdən sonra, indi də gəliblər ki, bəs o günü gəlib, iki gün bundan qabaq Binəqədi rayon üzrə hakimiyyətin birinci mavini gəlibdi ki, bəs ailə başına 30 min pul veririk, çıxın gedin. Bir dənə də kağız çıxardıb, güya ki, bilmiyorum, kiminsə əmri ilə 30 kvadratda kimi olan mənzillərə 30 min, 30 kvadratdan ortaq olan mənzillərə hər kvadratda 1000 manat. Burada da 107 mənzil var, 107 otaq. Hər otaqlarında 18-12 kvadrat var. Bunları da deyirlər ki, sizə biz veririk, olur 30 min doldur. Ben de həmin yoldaşa sual verdim ki, 30 mini verdik. Biz getdik Binəqədi rayonundan, dediyin kimi ev aldık. Əlbəttə ki, bu ev qanunsuz olacaq. Qanunu evin 30 min qiyməti ola bilməz. Aldıq, gəldi sənin yanına. Bizdə nə qədər pul alıb bunu qanun eləyəcəksən? Başladı ki, mən pul alan deyiləm, mən qanun eləyən deyiləm. Yəni, dediyim odur ki, mən xahiş edirəm, mühtərəm prezidentdən ki, bizə, biz fəhlələri yəni bu vəziyyətdə buraxmasın. Hər halda səsimizi eşitsin, səsimizə səs versin və bizə kömək eləyən uzatsın. Mən özüm 85-ci ildən burada yaşayıram. Qarabağ müharibəsində iştirak eləmişəm. 2-ci qrupa əlilim və mən tələb eləyirəm ki, mənim haqlarım yerinə yetirilsin. Çox xahiş eləyirəm.